Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonra da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev yerləşir Sabunçu rayonu Zabrat Məştağı yolunda. Bravo marketə və Rahat marketə yaxın məsafədədir. Safxoz Ramanında giriş hissəsindən yol var bura. Sənədi Kupçadı. Evin və torpağın 2,2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. İpoteka üçün də yararlıdır. Ətrafı tam yaşayışdır. Kanalizasiya sistemi mərkəzidir. Qiymət 85 min manat. Real alıcıya endirim mümkündür. Daxil olaq evə. Daxil olduq evə, bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, tavan hündürlüyü çondur. Sənəd qeyd etdiyim kimi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır, qiyməti 85 min manat. Kommunal və kombi xətləri çəkilib, kanalizasiya sistemi də mərkəzidir. Sol tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən solda bir yataq otağı. İkinci otaq. Bura üçüncü yataq otağı. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və burada qonaq otağı. Evin yanında əlavə evlər də var, qohum ailələr üçün uyğundur. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məştağı yolunda Bravo marketə və Rahat marketə yaxın məsafədə 2,2 sotda 4 otaq həyət evi satılır. Sənədi Kupçadı, evin və torpağın ipoteka üçün yararlıdır. Qiyməti 85 min manat. Real alıcıya endirim mümkün. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.